Xarici dilləri öyrənən tələbələr əksər hallarda çalışırlar ki, ancaq real vəziyyətləri, real situasiyaları danışsınlar. Bu isə təbii ki, mövzu qıtlığına gətirib çıxarır. Çünki biz bütün mövzularda real hadisələri danışa bilmirik. Amma dilimizi inkişaf etdirmək üçün biz xəyali situasiyalar qurub, həmin vəziyyətlərdə danışmaq olar. Məsəl üçün, suallar verə bilərik. Tutaq ki, 1 milyon manatın olsa neyin yərdin? Və yaxud da xarici ölkəyə gedə bilsəydin, hansı ölkələri seçərdin? Və yaxud da hansı nağıl qəhrəmanı olmaq istəyərdin? Hansı dünyada yeniliklər eləmək istəyərdin? Hansı inkişafların müəllifi olmaq istəyərdin? Bu tipli xəyali suallar və xəyali mövzuları danışmaqla biz daha geniş lüğət bazasından istifadə eləyə bilərik və eyni zamanda daha geniş qrammatik biliklərdən istifadə eləyə bilərik. Nəticədə danışığımız güclənəcək, danışığımız daha da inkişaf eləyəcək. Sizə xarici dilləri danışmaqda uğurlar arz edirəm. Gələn görüşlərdə görüşənə qədər.